İndi cəmiyyətdəki bu stigmaların da qaynağı bir növ sağlamlıq, mental sağlamlıq və ağır pozuntu hallarının qarışdırılmasıdır, bir-birlə səhv salınmasıdır. Çünki sanki bir mental narahatlığın varlığı ağlını itirmək kimi assosiasiya olunur. Halbuki belə deyil. Mental narahatlığın çox fərqli növləri və dərəcələri var. Bir insanın çox düşünməyi, ağlına xoşa gəlməz düşüncələrin gəlib bunu ağıldan çıxarda bilməməyi. Mental sağlamlıq ümumi insan sağlamlığının ayrılmaz bir parçasıdır. Biz nə nəzərdə tuturuq mental sağlamlıq dedikdə? Zehnin, ruhun, psixikanın sağlamlığını nəzərdə tuturuq. Amma bir insan sağlamdır deyə bilmək üçün, yəni mental sağlamlığı fiziki sağlamlıqdan ayırt etmədən bir insan sağlamdır deyə bilmək üçün mental sağlamlığı biz göz ardı edə bilmərik. Yəni bütövlükdə insanın sağlamlığı üçün fiziki aspekti nə qədər önəmlidirsə, mental sağlamlığın olması da bir o qədər vacibdir. Mental sağlamlıq dedikdə biz bir insanın funksionallığını həyata keçirə bilməsi, cəmiyyət içində fayda verə bilməsi, ünsiyyət qura bilməsi, düşünə bilmə və hiss edə bilmə bacarıqlarının yerində olması, şəxsin öz bacarıqlarının fərqindəliyi, günlük həyatda qarşısına çıxan, yaşadığı stresslə, çətinliklərlə mübarizə aparma bacarığının yerində olması, öz həyatının keçimini təmin edə bilməsi kimi bacarıqları nəzərdə tuturuq. Niyə əhəmiyyətlidir mental sağlamlıq haqqında bilmək? Çünki bu elə bir anlayışdır ki, qoruna bilən, öncəsindən bilinərək inkişaf etdirilə bilən və hətta əgər pozulubsa, bərpa edilə bilən bir anlayışdır və biz mental sağlamlıq haqqında bildiyimizdə cəmiyyətdə fərdlərin arasında yaşana biləcək mental problemləri öngörə bilərik, müdaxilə edə bilərik və hətta əgər pozulmalar varsa, onları düzəldə bilərik və bu sayədə də bu həm cəmiyyətin iqtisadi, həm sosial mənada rifahının da yüksəlməsinə xidmət edir. Bu səbəbdən bilinməsi çox vacibdir. Müdaxilə etmək üçün də əlbəttə fərqli qurumlar var. Bunun həm hüquqi, həm sosial, həm səhhət baxımından təmin edilməsi cəmiyyətlərdə zəruridir əslində. Bir insanın mental olaraq sağlam olduğunu göstərən xüsusiyyətlər olduğu kimi, məsələn, onun öz bacarıqlarının fərqində olması, stresslə mübarizədə, günlük həyatın stress ilə mübarizə edə bilməsi, ünsiyyət qura bilməsi, düşünə bilmə və emosional olaraq hiss edə bilmə bacarıqlarının olması kimi bu bacarıqların olmadığı halda biz mental sağlamlığın pozulduğunu güman edirik. Yəni mental sağlamlıq biz dedikdə sadəcə pozuntunu nəzərdə tutmuruq. Yəni mental sağlam olmaq bir xəstəliyin olmamağı demək deyil. Amma bu xüsusiyyətlərin, yəni mental sağlamlıq göstəricilərinin olmadığı halda və hətta daha da zərər gördüyü halda biz artıq mental pozuntulardan, psixi pozuntulardan danışa bilirik. Psixi pozuntuların nə kimi göstəriciləri var? Bu saydığımız əlamətlərin olmaması və hətta şəxsin artıq cəmiyyətdə öz rolunu, öz funksiyasını icra edə bilməməsi, həyatdakı o funksionallığa davam edə bilməməsi, işləyə bilməməyə aid ola bilər buna, ünsiyyət qura bilməmə, akademik mənada, sosial mənada uğursuzluqlar yaşamasını aid edə bilərik. Buna təsir edən bir çox faktor var. Yəni mental pozuntunun yaranmasına təsir edən bir faktor bunun bioloji amilləridir. Hansı ki, bu sahə ilə həkimlər məşğul olur və bu böldükki cəmiyyətdə müəyyən qruplar məşğul olur əslində mental sağlamlığı təmin etməklə. Məsələn, həkimlərin məşğul olduğu bu bioloji tərəfidir. Yəni hansı ki, burada fiziologiyanın da rolu var. Genetik məsələn araşdırmalar təsdiq edir ki, deyək ki, depressiya yaşayan bir şəxslə yaşamayan şəxsin genetik incələmələrində bir fərqlilik olduğu, yəni bu informasiyanın genetik olaraq ötürüldüyü göstərilir əldə edilmiş tədqiqatlarla, belə güman edilir. Fizioloji olaraq müəyyən fərqlilik olduğu tədqiqatlarla görülüb. Yəni deyək ki, məsələn, işləyən bir beyin görüntüsü müqayisə edilirsə, bipolar pozuntusu olan və olmayan insanın, onların beyin görüntülərinin arasında da bir fərqlilik olduğu müşahidə edilir. Yəni həm bioloji, həm fizioloji aspektdən bir təsir var mental narahatlığın, mental bir pozuntunun olması üçün.
Bir digər önəmli faktor fiziki ətraf mühitdir, daha doğrusu. Ətraf mühitin necə təsiri ola bilər? Ətraf mühit o genetik daşınan informasiyanın ortaya çıxması üçün şərait yarada bilər və yaxud əksinə genetik informasiya varsa belə onun ortaya çıxmamağına, bastırılmağına kömək edə bilər. Bir nümunə verəcək olsaq, deyək ki, valideynləri təşviş yaşayan və yaxud elə deyək ki, depressiya yaşayan bir şəxs, yəni genetik olaraq bu informasiyanı daşıyır. Çox güvənli bir ətraf mühitdə, ailədə böyüyürsə, çevrəsi tərəfindən dəstəklənən bir uşaq olaraq böyüyürsə, bu şəxsin deyək ki, gələcəkdə təşviş pozuntusu və ya depressiya yaşamaq ehtimalı azala bilər. Və yaxud əksinə, ətraf mühitdən o mental pozuntunu dəstəkləyəcək informasiyaları alıbsa, bunlara məruz qalıbsa, məsələn, zorakılıq kimi, zorakılığın istənilən növü, istər fiziki, istər psixoloji, istər cinsi zorakılıq, erkən yaşda valideyn itkisi, məsələn, bu kimi yaşantılar bizə əsas verir deməyə ki, bu şəxslərdə böyük ehtimalla yeniyetməliyə girişdən sonra hansısa mental pozuntu görməyə başlayacaq. Məsələn, bunu təsdiq edən tədqiqatlar var. Erkən yaşda valideyn itkisi yaşayan şəxslər 14 yaş sonrasında adətən depressiya görür, yaşayır. Eyni şəkildə təşviş pozuntusu da ola bilər. Dolayısıyla o ətraf mühit təsirləri şəxsin mental sağlamlığını qoruya və yaxud poza bilər. Və üçüncü önəmli faktor da şəxsin özünün şəxsiyyət keyfiyyətləridir. Onun psixoloji dayanıqlıq vəziyyətidir, resilience dediyimiz anlayışı. Yəni bir zərəri gördükdən sonra onun psixikasının həmin əvvəlki vəziyyətinə geri qayıda bilməsi halı nə qədər güclüdür. Buna başqa deyişlə elə psixikanın dayanıqlılığı, möhkəmliyi də deyə bilərik. Yəni bu səbəbdəndir ki, müəyyən bir deyək şərtdə, eyni şərtlərdə, eyni zərər verici şərtlər içində yaşayan insanlarda, biz bir ailədə böyüyən iki uşaqda eyni psixi pozuntular görünməyə bilər, baxmayaraq ki, genetik olaraq da bənzərlik var. Buradakı fərq artıq şəxslərin özünün dünyanı qavrama şəkli, şəxsiyyət xüsusiyyətləri, o psixoloji dayanıqlılıq dərəcəsi bundan asılı olaraq dəyişir. Biz psixoloqlar olaraq adətən bu hissə ilə çalışırıq. Yəni o şəxsin qavramasını, dünya ilə bağlı anlayışını, yaşadığı hadisələrin özü ilə bağlı çıxartdığı nəticələr necədir və o necə təsir edib ki, onun bu mental sağlamlığı pozulsun və hər hansı bir psixi pozuntu yaransın. Biz ətrafımızda olan insanlarda bu psixi pozuntunun olduğunu nələrdən müşahidə edə bilərik? Yəni dedik ki, psixi pozuntunun olması şəxsin sosial, akademik, iş sahələrində funksionallığını təmin edə bilməməsidir. Çox halda funksionallıq pozulur. Amma burada da bir dərəcələndirmə var. Yəni hər bir mental narahatlığın yüngül, orta, ağır olmaqla fərqli şiddətdə dərəcələri olur. Yüngül mental narahatlığı biz çox vaxt tanımaya bilirik, məsələn. Çünki onlar funksionallığı yüksək ola bilər, işinə normal davam edir, kifayət qədər sosialdır, amma buna baxmayaraq yenə də onda davam edən o mental pozuntular, məsələn, təşviş pozuntusu, depressiya ola bilər və yaxud görünməyən digər pozuntular və yaxud daha ağır dərəcələrindən danışırıqsa, məsələn, ətrafımızdakı insanlarda bunu necə tanıya bilərik? Deyək ki, həmişəki kimi artıq və yaxud elə özümüzü də aid edə bilərik bura. Həmişəki kimi həyatdan artıq zövq almır, əvvəlki maraqları ilə məşğul olmur, dəyişməyə başladığını görürük, ünsiyyəti çox azalır, özünə qapanmağa başlayır, təlaş halı çox yüksəkdir, yəni heç cür özünü güvəndə hiss etmədiyini görürük və ya özümüz hiss edirik. Olmayan bəzən düşüncələrin ağla gəlməsi, hətta gözlə görünməsi, qulaqla eşidilməsi bir əlamət ola bilər. Və yaxud bəzən də ruminativ davranış dediyimiz davranışı etmək nədir bu? Yəni zehnə təkrar gələn narahat edici düşüncələr, hansı ki, onu təkrar düşünüb həll etməyə çalışır insan. Məsələn, təşviş pozuntularında, depressiyada çox rastlanan haldır. Yəni xoşa gəlməyən hadisələri təkrar çox uzaq keçmişdən belə düşündüyünü görürüksə, bu da bir əlamət ola bilər yaxınlarımızın və ya özümüzün bir mental narahatlığı olduğuna. Bundan əlavə də daha belə deyək də fərqli bir müdaxiləni tələb edən, məsələn, nevroloqların, psixiatrların da müdaxiləsini tələb edən, deyək ki, əgər inkişaf pozuntuları varsa və yaxud nevroloji sinir pozuntuları varsa, Alzheimer, demensiya, epilepsiya kimi xəstəliklərdə, bunlar artıq daha açıq bir şəkildə özünü göstərən belə deyək, pozuntulardır. Amma yüngül olan pozuntularda və ya günlük həyata davam etməni çox da pozmayan, həyata davam edən şəxslərdə bunu tanımaq daha çətindir.
Və bu səbəbdəndir ki, o yüngül psixi pozuntu və ya ortada ola bilər də psixi pozuntu yaşayan insanlar əgər funksionallıqları pozulmayıbsa, normal həyata davam etdikləri üçün ətraf tərəfindən anlaşılmamış hiss edə bilirlər. Tənqid olunur kimi hiss edə bilirlər. Yəni bu halda kənardan ümumiyyətlə cəmiyyətdə müəyyən bir stigma olduğu üçün bu yüngül mental narahatlıqlarla bağlı və ya orta ağırlıq tılanlarla bağlı bu insanların onu ifadə etməsi çətinləşir. Dolayısıyla yardım almaq, kömək almaq ehtimalları da aşağı düşür. O səbəbdən bilinməsi çox vacibdir. O sağlamlıq və pozuntunun arasındakı fərqin. Əslində cəmiyyətdəki bu stigmaların da qaynağı bir növ sağlamlıq, mental sağlamlıq və ağır pozuntu hallarının qarışdırılmasıdır, bir-birlə səhv salınmasıdır. Çünki sanki bir mental narahatlığın varlığı ağlını itirmək kimi assosiasiya olunur. Halbuki belə deyil. Mental narahatlığın çox fərqli növləri və dərəcələri var. Bir insanın çox düşünməyi, ağlına xoşa gəlməz düşüncələrin gəlib onu ağıldan çıxarda bilməməyi, çox təmizlik etməyi, çox deyək ki, həqiqi bir səbəb olmadan koronavirus dövrünə aid edə bilmərik bunu. Çünki həqiqi realda bir təhlükə var, amma belə bir təhlükə olmadan da deyək ki, çox təmizlik edir, çox əlini yuyur və yaxud ətrafın təmizliyinə çox diqqət eləyir. Düşünmə tərzində diqqətimizi çəkir ki, çox neqativ düşüncələr çoxdur və ya özü ilə bağlı fikirləri çox qaramsardır. Bu kimi vəziyyətləri tanımağa imkan verər bizə mental sağlamlıq haqqında, bu pozuntu haqqında bilmək. Yəni bununla bağlı maariflənmə bu açıdan çox vacibdir. Bu cəhətdən çox vacibdir ki, biz tanıdığımız üçün artıq anlaşılmama, damğalanma qorxusu ilə kömək axtarmayan insanlara kömək edə bilərik və eyni zamanda özümüzdə də varsa bunu tanıyıb dəyişdirə bilərik. Mental sağlamlığın nəzərə alınmaması, yəni bir insanın əgər ilkin siqnalları, onun bir psixoloji pozuntu yaşadığı ilə bağlı ilkin siqnalları nəzərə almadığımızda bunun təəssüf ki, gedərək pisləşmə ehtimalı var. Məsələn, ilkin mərhələdə deyək ki, məktəb dövründə bəsit bir imtahan təşvişi ilə başlayan təşviş irəliləyən dövrlərdə artıq insan içinə çıxa bilməmək, işləyə bilməmək, münasibət qura bilməmək, tamamilə özünə qapanıb izolyasiya olmaq kimi ağır nəticələrə gətirib çıxara bilər və yaxud depressiyanın yüngül simptomlarını əgər müşahidə ediriksə, bunun tədricən o şəxsdə mərhələli şəkildə irəliləyir. Bu arada birdən-birə məsələn çox ağır adətən görmürük. Adətən yeni ərəfələrdə yüngül formada başlayır və nəzərə alınmadığında, müalicə edilmədiyində artaraq davam edir. Yüngül depressiya simptomu yaşayan insanda biz bəlkə həyatdan zövq ala bilməmək, hobbilərlə marağın itməsini müşahidə edəriksə, ağırlaşdığı dövrlərdə artıq o şəxsdə özünə zərər vermə, ölüm düşüncəsi, bir sonrakı mərhələdə hətta ölümü planlama və təəssüf ki, tamamlanmış intiharlar olaraq qarşımıza çıxa bilər. Dolayısıyla yəni bu suisidal davranışlar major depressiya halında, ağır depressiya halında çox vaxt qarşımıza çıxır və ilkin mərhələlərdə bunun siqnallarını verir şəxs, adətən intihara cəhd edəcək bir şəxs, depressiyası ağırlaşmış bir şəxs və o siqnalları gözdən qaçırdığımız vaxt bunun ağırlaşması və geri dönülməz nəticələri olması ehtimalı var. Bu səbəbdən bilinib erkən vaxtda müdaxilə edilməsi çox vacibdir. Bunun fərqlərdən əlavə ümumiyyətlə bir cəmiyyətin rifah halı üçün də çox əhəmiyyətli rolu var. Məsələn, milyonlarca insan dünyada depressiya diaqnozu ilə işləyə bilmir, həyatına davam edə bilmir. Bu həm iqtisadi, həm sosial mənada rifahı azaldan bir şey olduğu üçün, həm də əlbəttə o cəmiyyətdə mental sağlamlığı olan insanların bir-birinə davranışı da daha mülayim olur, daha anlayış çərçivəsində olur. Nə qədər ki, şəxs mental pozuntularla mübarizə aparırsa, onun digərləri ilə ünsiyyətdə çətinləşir və bu da arada konfliktlərin, cütlüklər arasında problemlərin, onların böyütdükləri övladlarda yaranacaq psixoloji problemlərin, hətta irəliləyən dərəcələrdə cinayətlərin, intiharların artmağına səbəbiyyət verə bilər. Bu cəhətdən çox əhəmiyyətlidir ki, biz psixoloji pozuntuları tanıyıb müdaxilə edək.
Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.